İkinci Qarabağ müharibəsində operativ taktiki raketlərin istifadəsi, pilotsuz uçan aparatların istifadəsi qədər müzakirə olunur. Dronların istifadəsilə bağlı cavabsız suallar qalmayıb. Hər kənd ki, bunu operativ taktiki raketlər barədə demək olmaz. Ən böyük sual da məhz müharibənin son günlərində Ermənistanın qisas silahı kimi istifadə etdiyi İskəndər raketlərindən gedir. Məhz bu raketlər son günlərin əsas müzakirə obyektidir. Məsələ nə yerdədir? Anladaq. Ərazi minalardan təmizlənərkən 39 dərəcə 45 dəqiqə 38,1 saniyə şimal və 46 dərəcə 44 dəqiqə 33,9 saniyə şərq, eləcə də 39 dərəcə 45 dəqiqə 27,8 saniyə şimal və 46 dərəcə 45 dəqiqə 25,8 saniyə şərq koordinatları ilə raket qalıqları tapılır. Koordinatlar birbaşa Şuşaya aiddir. Ekspertlər dərhal raket qalıqlarını araşdırır və diqqət, bəlli olur ki, bu raketlər İskəndər kompleksinə aiddir. Hərçənd ki, Varşapet, yəni Başnazir Paşinyanla Erməni Generaliteti arasında bu raketin istifadəsilə bağlı çox güclü mübahisə gedirdi. Bu əli ki, bir kənara. Raketin üzərindəki 9M723 yazısı belə deməyə əsas verir ki, raket konkret İskəndərdir. Hər bir raketin üstündə eləcə də onun bir sıra detallarında onun indeksi, seriya nömrəsi, buraxılış ili qeyd olunur. Bu rəqəmlərdə bu raketin kimə aid olduğunu deməyə əsas verir. İskəndər raket kompleksi operativ taktiki raket kompleksidir. Və ilkin olaraq bu raket istehsala buraxılanda iki göstərici əsas götürülüb. Ən vacib uzaqlıq məsafəsidir. Yalnız və yalnız Rusiya silahlı qüvvələri üçün nəzərdə tutulan 9M723 indeksli İskəndər M raketinin uçuş məsafəsi 500 kilometrdir. Bu rəqəmi və indeksi yadda saxlayırıq. İskəndər E, yəni eksport satış üçün nəzərdə tutulan raketin uçuş məsafəsi isə cəmiz 280 kilometrdir. Və orta və yaxın məsafəli raketlərin məhvi ilə bağlı müqaviləyə əsasən Rusiya başqa ölkələrə məhz İskəndər E raket kompleksini sata bilər. İskəndər operativ taktiki raket kompleksinin ümumi indeksi 9M720-dir. Şuşada tapılan raket hissələrinin üzərində isə 9M723 yazılıb. Və sonda Ermənistana eksport üçün nəzərdə tutulan uzaqlıq məsafəsi 280 km olan İskəndər E yox. Rusiya silahlı qüvvələri üçün istehsal edilmiş uzaqlıq məsafəsi 500 km, kasetli, fuqas, qəlpəli, zirehli texnika ümumilikdə 10 növ və çəkisi 480 kg-a qədər standart, hətta 50 kilotona qədər partlayış gücü olan nüvə başlığı daşıya bilən İskəndər M raket kompleksi Şuşaya necə atılıb? Baxın, hətta Military Russia saytı da göstərir ki, Rusiya üçün nəzərdə tutulan raketlər 9M723 və 9M723-1 indeksi ilə tanınır. Export satış üçün nəzərdə tutulan raketlərdə 9M723E, yəni export satış yazılır. Çox müəmmalı və qaranlıq suallar qalır. Eləcə də ermənilərin keçmiş baş qərargah rəisi General Akapyan iddia edirdi ki, istənilən silahın dağıdıcı effektivliyini əks tərəf təsdiqləyə bilər. Nikol Paşinyanın İskəndər raketləri ilə bağlı dedikləri də dilitant çıxışdan başqa bir şey deyil. Raket heç vaxt 10% gücü ilə partlamır. Ya raket 100% partlayır, ya da heç partlamır. Amma sual və əsas sual isə budur. 9M723 indeksli və satış üçün nəzərdə tutulmayan İskəndər M Ermənistana necə verilib? Və əgər verilməyibsə, onda Rusiya silahlı qüvvələri üçün nəzərdə tutulan 9M723 indeksli İskəndər M raketini Şuşaya kim atıb?